qulaqlar kəsilməsin deyə Sasud operasiyalarına girdik. Amma müharibədən gələndən sonra mən nələr yaşadım? Kişilərin mənim üzümə təhqir edib qap. Mən indiki dövrdə nə demək istəyirəm? 9 il kim əsəb dispanserində yatar? Mən yatdım. Kişilərin üzü ilə hansı ki, istəyir, cümşüddən qabaqdakılar da bizə belə od qoyublar. Hanı bizim o qabağa çəkib bizim arxamızda dayananlar? Yoldaşım paraliz keçirdi, üzr istəyirəm. Oğlumu işə düzəldirəm, çıxardıb atırlar. Qarabağ əllərini biz tez saymırıq. Ölümə getməliyik biz. Nə üçün biz yaşayırıq? Ex-deputat Cümşüd Nuriyevin Qarabağ döyüşlərində vuruşan qadın batalyonu haqqında dövlət televiziyasının efirində səsləndirdiyi təhqiramiz ifadələr cəmiyyətdə hiddətə səbəb olub. Cümşüd Nuriyev bununla bağlı açıqlama verərək üzr istəsə də etirazlar səngimək bilmir. Bugün Milli Hüquq Evində Müharibə Veteranı Qadınlarına Sosial Yardım İctimai Birliyi, Milli Hüquq Evi və Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının təşkilatçılığı ilə dəyirmi masa keçirilib. Tədbirdə çıxış edənlər Qarabağda fədakarlıq göstərmiş Azərbaycan qadınları haqqda xatirələrini bölüşərək Cümşüd Nuriyevə qarşı hiddətlərini ifadə etdilər. Ağrı sizin çiyininizdədir. Hüquqşünas kimi qəbul edilən qanunlara baxıram axırıncı bir 20 il ərzində. Baxıram, görürəm ki, qəbul edilən qanunların, qərarların hamısı qadını əzmək, qadını sındırmaq, ananı əzmək, uşağı çörəksiz qoymaq, pensiya təminatına baxırsan, görürsən ki, hər şeyin altında bir iz var yəni. Tədbirdə iştirak edənlər Azərbaycan Dövlət Televiziyasının bu təhqirin efirdə səslənməsinə şərait yaratdığını bildirərək televiziyanın rəhbərliyini qınadılar və hüquqi müstəvidə istər Cümşüd Nuriyev istərsə də ASTV haqqında ölçü götürülməsinin zəruriliyini bildirdilər. Cümşüddən danışırıq, amma biz bunu təsadüfi hesab etməməliyik. Bu gün bilirsiniz ki, erməni təbliğatı Azərbaycanda da yaxşı işləyir. Bunu uzun illərdir deyirik ki, erməni diasporası xaricdə daha çox Azərbaycanda işləyir. Siz bir fikir versəz, mənim həmkarlarım daha yaxşı bilərlər. Bu veriliş canlı çəkilməyib. Bu veriliş olaraq çəkilib və bu Azərbaycan Dövlət Televiziyasından səsləndirilib. Siz bax, bu məsələyə niyə toxunmursunuz ki? Bax, mən də bir jurnalistəm, mənim həmkarlarım da var burada. Biz bir verilişi çəkiriksə, o qədər elə verilişlər olur ki, orada elə fikirlər səsləndirilir ki, biz ona oturub baxırıq, o fikirləri kəsirik, onları efirə vermirik. Amma bu fikri Azərbaycan Dövlət Televiziyası efirə verir. Bax, bunu da ciddi nəzərə almaq lazımdır. Mən burada həqiqətən də erməni barmağının izini görürəm. Çünki bugün dünyada siz də bilirsiniz ki, Qarabağın bir dəfəlik qopardılması prosesi gedir və həmin döyüşlərdə döyüşən insanların aşağılanması prosesi gedir və bugün onlar Azərbaycan Dövlət Televiziyası vasitəsilə Azərbaycan qadınlarını yox, Azərbaycan kişilərini, xalqını hamını təhqir edirlər. Çünki orada döyüşənlər Azərbaycan qadınları olub. O qadınlar da kimdir? Mənim anamdır, bacımdır, nənəmdir, nə bilim, kimdir? Axırı bizim qadınlarımızdır. Və Azərbaycan kişilərini təhqir ediblər. Burada Cümşüdün üstündə fokuslanmaq lazım deyil. Bu məsələni daha genişləndirmək lazımdır və dövlət səviyyəsində müraciət eləmək lazımdır ki, bu dövlət televiziyasıdırsa, əgər biz ASTV-ni məktəb hesab edirik hamımız, mən də bir vaxtlar orada çalışmışam. ASTV-də bir cümlənin belə efirə getməsi mümkün deyil. Tədbirdə Qarabağ qaziləri, qadınların müdafiə təşkilatları, ictimaiyyət və media nümayəndələri də iştirak edirdilər. Tədbir ölkənin birinci vitse-prezidenti Mehriban Əliyevaya müraciət olunması təklifi və döyüşçü qadınlara həsr olunmuş filmin nümayişi ilə sona çatdı. Tədbirdən sonra kanalımıza müsahibə verən hüquq müdafiəçisi Navella Cəfəroğlu hadisəyə münasibət bildirərək mübariz qadınlarla qürur duyduğunu dilə gətirdi. Yəni, doğrudan da mənə çox qürur verdi ki, bu batalyonda olan qadınlar hamısı bu təşəbbüsünə. Bu mənim təşəbbüsüm deyil, bu qadınların təşəbbüsüdür. Gəlib bu belə dəyirmi masanı keçirdilər. Doğrudan da çox qürur vericidir. Yəni, bu qadınlar yaddan çıxartmayıb bu batalyonu, qadınlar. Bircə onu bildim ki, qadınlar həmişə yüksəkdə olub. Bütün qadınlar doğrudan da özlərini, kişilər də çox, az da olsa çoxu müdafiə elədilər. Məni ən çox, bilirsiniz, incidən oldu ki, bir dənə siyasi partiya bir dənə söz demədi. Yəni, o doğrudan da çox sıxıcıdır qadınları, pədəməşdə biz qadınlar onların adı ilə gedirdik o vaxtı cəhbiyə. Onlar bilirdilər biz hara gedirik, onlar bilirdilər biz nə aparırıq ora, onlar bilirdilər hamısını. Yəni, amma qadınlar çox yüksəkdədir, qürur duyuram bizim qadınlarla. Dedilər ki, bu premo efir
onun üçün də biz onu kəsə bilməzdik. Onun axırına getmirəm. Mən sadəcə olaraq hökumətdən gözləyirəm ki, adekvat bir reaksiya olsun qadınlara qarşı. Mənə qarşı yox. Biz öz işimizi vaxtında eləmişik. Adekvat bir dənə təşəbbüs olmalıdır ki, qadın haqqında, müharibəyə gedən bunun sabahsı da var. Ki, qadınlar haqqında bu sözü demək olmaz.